Türk Dövlətləri Təşkilatı BMT Baş Assambleyası tərəfindən sentyabrın 12-sində qəbul edilən Fələstin məsələsinin sülh yolu ilə həllinə dair Nyu-York bəyannaməsinin təsdiqi və iki dövlətli həllin icrası qətnaməsi ilə bağlı bəyanat yayıb. Baş katib Kubaniçbek Ömralıyevin imzası ilə yayımlanan bəyanatda qətnamənin qəbulunun TTD tərəfindən alqışlandığı bildirilir. Mətndə deyilir, qətnamə 142 üzv dövlət tərəfindən dəstəklənib. Həmçinin Fələstin dövlətinin tanınmasına dair son dövrdə atılmış addımlara təqdirə layiq hesab edirəm. Bunun nəticəsində BMT üzv dövlətləri arasında Fələstini tanıyanların sayı 157-yə çatıb. Bu addımlar beynəlxalq hüquqa müvafiq BMT qətnamələri ilə uyğun olaraq Fələstin xalqının qanuni hüquqlarını gücləndirir və iki dövlətli həll əsasında ədalətli, davamlı sülhün təmin olunmasına töhfə verir. Baş katib bu təşəbbüsün Qəzzadakı faciəli vəziyyətin sona çatmasına, bölgəyə humanitar yardımın maneəsiz çatdırılmasına, atəşkəsin möhkəmlənməsinə və danışıqların bərpasına müsbət təsir göstərəcəyinə ümidvar olduğunu bildirib.